Salam, hörmətli izləyicilər. Xoş gördük hər birinizi. Hörmətli izləyicilər, bugün şənbə günü. 15 aprel 2023-cü il. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Xahiş edirəm hörmətli izləyicilər. Bərəkətli olsun həmin. Allah bazarını versin. Çox sağ ol, minnətdaram. Neçə ilədir bu quzuların qiymətləri? 180 ilə. Erkəkli dişidir dəmi? Azı dişidir, çox erkək. Neçə aylıqdır bunlar? 5 aylıq. 4-5 aylıq. Qapında var, satdıq, yoxsa olan budur? Bəli, var. Müştərilər üçün bir əlaqə nömrəsi qeyd edə bilərsən əmi? De Yasin bir dənə. 051 836 66 55. Bazardan sonra ünvan aradı. Tatallar. Bozqoyunun məskəni. Ay səfa! Səfa! Ay səfa! Səfa! Bərəkətli olsun qardaşım. Allah bazarın versin. Neçə ilə bu qızlarımızın qiymətləri? 250 ilə, 240 ilə, erkəkdir. Hamısı erkəkdir? Hə, erkək. Biri çəkilər nə qədər olar? Biri çəkilər. Təxmini də. 37, 36. 37, 36. Neçə aylıq quzulardır bunlar? Bunlar 5-6 aylıq. 5-6 aylıq. Bunlar da sizindir. Hə. Bunlar neçəyə? Bunlar da 210. 210. Müştərilər üçün nömrə qeyd edəyək. Yox, yox. Yetəşdir. Allah pazarını versin, qardaş. Bərəkətli olsun həmin. Allah pazarını versin. Sağ ol, versin. Xoş gəldin, qardaş. Çox sağ ol, minnətdaram. Sağ ol. Neçəyədir bu quzuların qiymətləri? Bunları 270-dən verəm, qardaş. 270-lə. Nə qədətlər olar? Onlar elə biləm 17, 18 kilodan belə bağlayırıq, belə bağlayırıq, qardaş. Ünvan arad, həmin. Ünvan Ağdəbəd rayon Axşar kəndində. Nömrə qeyd eləyək müştərilər üçün, yoxsa? De gəlsin bir dənə. Öz nömrəyi qeyd edin, xahiş edirəm. Öz nömrəmi 724-050. Hərə bir nömrə deyirəm, maşallah. 724 demədi. 724-1689. 16? 16. 16, sonra? 89. 89. 724-1689. Allah canını sağ eləsin, həmin. Bərəkətli olsun qardaşım. Sağ ol, sağ ol. Neçəlik quzuların qiymətləri? Bunlar? Bəli. 200 manat. 200 manatdan. Erkəkli dişilidir? Çox erkək. Çox erkək. Allah bazarını versin qardaş. Sən nömrə də qeyd edə bilərsən. Hörmətli izləyicilər, bax belə quzular var. 175 ilə deyilir. Hörmətli izləyicilər. Erkəkli dişili. Çom alan olsa bir kəlmə mi deyir, 170 manatdan verərəm. Da ondan aşağı yeri yox. Kim almaq istəyirsə əlaqə yaratsın. Ünvan aradı, həmi? Ünvan bura. Yox da bazardan sonra. İkinci aşıqlı. Üçüncü aşıqlı. İkinci aşıqlı. İkinci aşıqlı. 175 ilə deyilir. Real analansa 170 manatdan sonudur. Hörmətli izləyicilər, kim almaq istəsə əlaqə yaratsın. Hörmətli izləyicilər, bu belə qoyunlar var. İkisi 900 manat. Qovaz qoyunlar. İkisi 900 manat. Biri 450 manat. Boğaz, elə mi qardaş? İkisi 900 manat. Demirce baba. Bərəkətli olsun həmin. Bərəkətli olsun. Neçəyədir bunlar qardaş? Mənim o inəyim vardı. O çaldı bu. 230-dan verim bu. 230-dan. Nə qədərlər olar həmin? 15-16 olar belə. Çom götürən olsa, yoxsa tərəzi iləndir? Tərəzi iləndir. Tərəzi ilə neçəyədir? Ay yanda. 7 mata, 750-yə. Bunlar neçədir? 15-dən 240-a. 230-dan 20. Yalcın çəkin. Bərəkətli olsun həmin, Allah bazarını versin. Sağ ol, sağ ol, xoş gəldin. Allah canını sağ eləsin. Neçəyədir bu quzuların qiymətləri? Qiymətlərin 240-a deyirəm. 240-a deyirsən. Neçə kilo ətlər olar? Deyilə müştərisi də bu oyda.
245 deyelim lan, aşağı yerler var. 225 deyelim. Yok, 225 deyelim. Ne kadar etler ola? 30 deyelim sana. 230? Ha. Ne kadar etler ola? 15-16 olabilir. 15-16. 17 de var. Son 230 mu attı? 230 mu attı? Nömremizi de giydiyle yay. ...960... ...050, 960... ...09, 00... ...09, 00... Ünvanda Tatalla. Bereketli olsun kardeş. Allah pazarın versin. Hoş geldin, hoş geldin. Çok sağ ol emin. Allah senden razı olsun. Minnettarım. Neçeye de bu kuzuların kıymetleri? Bu kuzuların kıymeti 200'dür. 200'dür. Erkekli çili değil mi? Erkekli çilidir, böyle. Saklamağa gedir de bunlar, düzdür mü? Ha, bunlar saklama gedir. Saklanıza gedir, bordağa giden kuzulardır. Ha, bordağa giden kuzulardır. Neyse aylık kuzulardır, emin? Bunlar her mesela 5 aylık kuzular. 5-6 aylık. Kapından var bundan başka sattık. Ha, bundan başka da var, he. Bir tane müşterilerse nömre kayıt edebiliriz. He, niye denmezsin? Diğer nömren şey. 050. 050. 733. 733. 8309. Pazardan sonra ünvanımız aradı. Ünvanımız Ağzıbedir'in Karadolak Şenarı. Ağzıbedir rayonunun Karadolak Şenarı. Allah seni var etsin. Sağ ol emin, sağ ol. Salam Mölöçü kardeş. Allah pazarın versin. Allah canını sağ eylesin. Derem Allah pazarı versin. Allah canını sağ eylesin. Biraz araldandı deyin. Neçeye de bu kuzuların kıymetleri? Çom 240 lira. Boz şeretle bunlar hamısı. Damazlığa da yarıyor kestiliye. Allah sömeği. Neyse kilo etler olar. Gelir de 15 gelir. 15 kilodan gelir üstte üst. Ha böyle çok bir kardeş sen gelirse götürse neyse verirse. Alacağım 230. 230 lan. 230 manatlı kardeşleri alacağım. Burada yeri kuzulanlar var, ona da bakın. Onlar neyse ne? Neyse inendi bu kuzular? Bunlar 300 lira. 300 lira. Bu kosu ne çiğdir? Bu kosu tam tohumluktu 1000 manatta. 1000 manat. Orada da biraz tohumluk erkek var. 600 manatta kuzu da hala diş vermiyor. Kes onu da çek onu. Müşteriler sizin ömre giydiriyor. Ha 050. Ver. 532. Yo yo. 532. 63 33. Bana alacağım kuzu. Kardeş bunlar neyse inendi? Bir tanesi. Neyse yaşları var? Allah pazarı versin kardeş. Ne seninle de kuzular? Topo. Bəli, bəli. Topo. 140. 140. Ekeli çili de bunlar. Ne tane kuz vardı? Kardeşimin de etmem bir lira. Çağırıp etmiş, çağırıp yerlerdi. Kapında var, olanınız bu değil. Kapıda var bir yok. Yok, kapıda yok değil, olanı getirmiş. Allah pazar versin kardeş. Ey zarfı dedim, sen zan çekmem. Bereketli olsun kardeş. Allah pazarın versin. Neçeydi kuzularımızın kıymetleri? 245 lan. Erkekli dişilidi. Boz kere değil lan bunlar. Allah pazarın versin kardeş. Ne sevmedi baba kıymetleri? Ben sevmiyorum. Yok sen sevmiyorum. 350 ile. Boğazlı bunlar yok erkek değil. Erkek değil. Vay sen. Erkek değil lan. 350 ile erkek tovullar. Abi ne kadar etler olar bunları? 25'ten artık değil mi? Evet.
Bereketli olsun kardeş. Hoş geldin, sağ ol. Allah pazarın versin. Sağ ol, sağ ol. Tumluk'ta bunlar, öyle mi? Tam Tumluk'ta. Kıymetler ne senendi? Kıymet 650'ye, 700'e, 500'e. 500 olan hansıdır? Bu? Yoksa? Ha, ha, bunlar. Ben bunlar ne senendi? Kanka, bak bu. Bu? O 650'ye. 650'ye. Bu geçe? O da 650'ye. 650'ye. Ben 700 hansıdır? Hansı? 700 hansıdır? Boşandıkça. Ha bu mu? Ha bu. Bunlar bir elegan sortu değil mi? Kapıda damazlık pişi toğlun yoktu. Olan da olur. Nömrəmizi qeyd eləyək. 050-474-1930. Ünvan aradı. İkinci aşkılı, Beyləqan aradı ikinci aşkılı. Hörmətli izləyicilər, bu belə kuzular var, qardaş 225 manatdan deyir. Erkəkli dişili. Saxlamağa gedən kuzulardır, hörmətli izləyicilər. Buyurun, baxın. Bərəkətli olsun qadın. Neçə ilə də bunlar? Vallahi topaq 350 ilə. 350 ilə boğaz hamısı elə mi? Boğazdır, biri balaq. Biri balaq. Neçənci qarla boğazdır bunlar? Birinci, ikinci, üçüncü qarla yığandır. Hardan yatmışsan qaqa bunlar? Hazırladım. Nömrəmizi qeyd eləyək bir dənə. Nömrəni? Bəli. Neysən? Bərəkətli olsun. Allah pazarın versin. Neçə iləndir bunlar? 30 ilə. 130 ilə yoxsa 230 ilə? 230. Ha, gəl gələk. Erkəkli dişili elə mi? 18 erkəkli 4 dişili. 18 erkək 3. Bu mənim deyil. O sənin deyil. Balaca sən deyil. Vay kamram. Saxlamağa gedənlər də bunlar. Kəskilik deyil. Kamram. Allah pazarım versin. Sağ ol, sağ ol. Ha, gel gidək. Salam mələkü. Mələkü salam. Bərəkətli olsun. Hoş gəldin. Neçə iləndir balalı qoyunlar? Balalı qoyunlar 650 ilə. 650 manat. Neçənci qarın? Birinci, ikinci qarındır. Daha 3 yoxdur. Birinci, ikinci qarına 3 yoxdur, elə mi? Yox, yox. Allah pazarın versin, qardaş. Lən yaxından da çəkək. Hamısı cayda qeybandı, maşallah olsun. Bəli. Hamısı cayda qeybandı deyə. Hə, belə sort qeybandardır, tamam. Sortlardır, hə? Hə, buna bağlı, hamı çirq vuruq, buna bağlı. Çirq vuruq, çirq vuruq. Ünvan aradı. Ruban Ağcabədi rayon mərkəzi. Mərkəzi. Ağcabədi rayonu Heydər Parkının yanında olur. Almaq istəyən gələ bilər, zəng gələrlər. Allah pazarın versin, qardaş. Çox sağ ol. Qardaş, neçə iləndir bunlar? Neçə iləndir bunlar? Bunlar qədər çox 290 vatandı, eləm hamısı şişət oğlu heyvanlardır, cavan heyvanlardır. Cavan heyvanlardır. Alın, otuq qədəm yoxdur. 290 manatdan deyir, hamısı birinci, ikinci qarnı olan heyvanlar. Oyda! Ağabey! Yəni bunlar? Bunlar 4 səşlə da? Hə, hamısı balalı. Ham balalı. Hamısı balalı. Hə. 4 səşlə da? Hə, hə. Neçəndi qar nə qədər? Hamısı 3-ə qədər. 3-ə qədər. Nömrə də qeyd eləyək. Allah alı verir, qalın eləsin. Allah alı.
Buyurun bakın hürmetli izleyiciler. Şey. Şey. Hamısı balalı heyvanlar. Üçe kadar. Birden ikiye, üçe kadar. Bereketli olsun kardeş. Hoş geldiniz, hoş geldiniz. Allah pazarını versin. Sağ ol kardeşim, çok sağ ol. Ne seninle bu koyunlar? Koyunlar kardeş, 290 marka. 290 marka. Ne sence kardeşin ya da? 1, 2, 3 kardeş, 1, 2, 3. 1, 2, 3. Hamsı boğazı değil mi? Hamsı boğazı değil mi? Buna bak kardeş, yetit, buna bak. En arığı yetik daha. En arığı yetik. Allah pazarını versin. Sağ ol kardeşim. Kardeş bereketli olsun heyvanlar. Hoş geldin kardeş, hoş geldin. Allah pazarını versin. Alanın da, satanın da. Çok sağ ol. Kullarını aldık. Balağı. Hamsı balı aldı. Ha? Bir firmanın koyunu kardeş. Bir firmanın koyunu. Evet. 40 tane 50 tane balalı heyvan. 50 tane balalı heyvan. Evet, evet. Ne sende karnadı kardeş? 1-2. 1-2. Ancak 1-2. Yani kapıda da varımdı, boğazları da kapıdadır. 100 tane de boğazım var. 50 yetik. Böyle ne sene diyorsun bu balalıları? Üstüse balalılar derim kardeş, 4-5 tatlı. 4-5 tatlı. 4-5 tatlı matan beri, böyle şom veririm. Kardeş eşkisi var yoksa hamsı tekli? Yok kardeş hamsı tekli abi. Hamsı tekli. Birden ikiye kadar da değil mi? Birinci ikinci karnı ancak bir iki. Bir iki. Bakın kardeş hamsı yani. Maşallah olsun ama böyle kuzuları var. Evet kardeş. Akırıncı kuzu dışarı gel. Bir de bak kardeş. Hel akırıncı kuzu dışarı. Tam sağ ne var? Şey deli. Ne var? Baba. Tut kardeş, tut. Baba toğluna doğum elan olsun. Başka ne var? Balalardı içinde bize de en zeyrekli baba. Erkeğin içinde de balalar. He he kardeş. Eseriyeti erkek. Eseriyeti erkek. 20-25 tane, 30 tanesinin böyle balası erkek. Toğumla da okuyordu, şuna bak. Ablaya balasına bak dedi. Ekiz değil mi? Yok yok. Yani böyle kapıdakini çom da satıralım. Balalı da, boğazı da. Böyle çom, balalı, boğaz götürün olsa kıymetle düzelişersen değil mi? İnşallah Allah'ın kömeliyle. Niye lazım olsa düzeliş verir. Allah pazarım versin. Babası dermanı olmuş heyvan da mısın? Tüm her bir deve dermanı olmuş. Yani Baytaraf'tan bir başa gelveriyle bizim heyvan yani. Termamızı, rayonumuzun baytarı. Lara bak kardeş, kuzularına bak. Gerçek olan artık. Bereketli olsun kardeşim. Sağ ol kardeşim. Allah pazarını versin. Ne sence karın ne kadardı balalı koyunlar? Bir karın, iki karın, üç karın hayvanlar. Bir karın, iki karın, üç karın. Bu da koçlardı ha? Tohumlu. Tohumlu. Hamısı balalı kardeş. Hamısı balalı. Hamısı balalı. Balalar da maşallah. Balalar da iri balalı. İri balalı. İyi kuzulara bak. Kuzulara bak. Yeşil et. Hamısı eski. Nese baş heyvanlı burada? Burada böyle... On harda sakalıp 18 denesin. 18. Kapında var. Ekizler var. Yoksa budu. Yok, kapıda hala doğmuyor. Boğaz. He, boğaz. Ekizler var. Şimdi onlar sattı. Ünvan da Azerbaycan'da. Evet, evet, evet. Fermadadır, kapıdadır. Alan olsa gelen. Bu he, kapındadır.
Heç bu yerlerin hamısını hökumət vurur pambuğa da. Saxlama olmuyor. Ona görə maşallah. Bazar doldu qoyundan, hamı gətirib qoyunu bazara nağarsını. Əksəriyyət bu heyvanlar yani iri balalı. İri balalı, elə mi? Hamısı balalı. Balalar da belə. İri balalı bunlar. Qiyməti nə oldu bunların? Bunlar 450 ilə verər. 450 manat. Bəli, bəli. Hörmətli deyən, yəni çom ha, seçmə yox. Çom alan olsa 450 manatdan indi 5-10 manat aşağı eləyər də qardaş. Kim almazsa ələngə saxlar. Allah pazarı versin qardaş. Salam Mölökü qardaş, bərəkətli olsun. Allah pazarınızı versin. Neçədir bu quzularımı deyin? Quzlar qardaş 210-dan verərik. 210-dan verərsin. Erkəkli dişlidir yoxsa erkəkli? Hamısı erkəkdir. Hamısı erkək. Yox, bir dənəsi dişidir. Bir dənəsi dişidir. İşbaz qardaş 15 manatlar var. 15 kilo dək var. 14 manata düşür. 14-dən düşür. 14 manatdan düşür. Qazanan qəssablar 18-də satır. Qazanan qardaş qəssabdır. Bakıda da madalladır. Qapında varsan müştərilərsin nömrə gəlir. Bəli, bəli qardaş, yox. 051 Rəhsatan nömrə gəlir. Bəli, bəli. 51 673 1595. Allah pazarın versin. Bərəkətli olsun qaqa. Allah pazarın versin. Neçəyə doğuzların qiymətləri? 200 manatdan. Rəhsat olsun qaqa. Neçəyədir? 160. Erkəkçi. Erkəkçi. Allah pazarın versin. Sağ ol. Bərəkətli olsun qardaş, Allah pazarın versin. Sağ ol, sağ ol. Qoyunlar neçədir balalı? Qoyunlar 230-dan. 230-dan. Keçilər? Keçilər də 120 ilə. 120 ilə. Boğaz da onlar? Hə, hə, boğaz, erkəkli dişilir. Erkəkli dişilir. Olanın budur yoxsa qapında var? Başında var. Nömrə qeyd edirsən yoxsa? Hə, hə. 051, 711, 1162. Belə qan xalatımız. Mən keçim düşdü ondan sonra mənəm sənsin. Səni öpürəm, sən gözəl işin. 5 manatdan, boğaz dəmi? Birinci qarna. Birinci qarna. Keçilər neçəyə dəmi? Keçilər 200-210. Balalı keçilər? Balalı. Allah pazarını versin. Nömrə qeyd edək. De gəlsin. 051. Bəli. 436. Bəli. 46. Bəli. 54. Balalı keçilər var qapıda? Var. Kim balalı keçi almazsa əminə əlaqə saxlasın. Qoyunlar 500 ilə deyirəm. Birinci qarna, doğum, hələ doğum. Doğulur hamısı. Boğaz. Alan olsa düzəlişmə yeri olar da yəni. Var, var, var. Aşağı yuxarısı. Bərəkətli olsun qardaş. Allah pazarın versin. Sağ ol, sağ ol. Neçəyədir bu səpişlər? Bunu bunları 110 manatdan deyirik, aşağı yerdə olar. Alan olsa. Əllərini görünəndir. Çom alan olsa neçəyə verərsən? Çom alan olsa 105-ə verərim bunu. 105. Nömrə qeyd edəyək. Hə, 050. Bəli. 383. 56-79. Allah pazarın versin qardaş. Hörmətli izləyicilər, bu belə toğullar var, erkəkli dişli. Buyurun baxın. Dişiləri 360 manatdan deyilir, erkəklər də 500 manatdan. Erkəklər qoşdu. Şşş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 
Koça lafa. Qoz qoçlar. Qomural qoç, qoz qoç. Sən ona ona belə namazlıq dişilər var içində. Onun sıxlığı çox.